Dostlar, mənim belə bir kitabım var. Kitabın adı Mən yeməli deyiləm. İlk olaraq zehninizə nə gəlir? Kulinariya kitabı düşünənlər var. Biri fikirləşir mən yeməli deyiləm, ola bilsin hansısa bir meyvədən danışır. Meyvə demək istəyir ki, mən yeməli deyiləm. Məni yeməyim, mən də yaşamaq istəyirəm. Ancaq bu kitab həqiqətən bir fəlsəfi kitabdır, düşündürən bir kitabdır, romandır bu əsər. Afrika səfərləri nəticəsində qərara gəldim ki, belə bir romanı qələmə alım. Afrikada belə bir tayfa var, Pigmey tayfası. Dünyanın ən balaca boy xalqları, 1 metr 40 santı, 1 metr 20 santı. Pigmey tayfası həmişə digər tayfalar tərəfindən yeyilib, əzilib. Avropa xalqları bunları həmişə götürüb aparıblar, muzeylərdə saxlayıblar, zooparklarda heyvan kimi bunlarla müamilə eləyiblər. Ən son Pigmeyi 1950 neçənci ildə buraxdılar zooparkdan. Acınacaqlı bir şəraitdə bunlar yaşayıblar. Bir dəfə bu tayfaya səfər elədim. Bələdçi bizi saxladı kəndin girişində, özü girdi içəri ki, bizlər üçün bir icazə alsın. Mən də görürəm ki, bir nəfər orada balaca boy bir uşaq ayağıma dolaşır da, bir növ yanımda ora-bura hərəkət edir. Bunun çiynindən də bir ox sallanıb. O oxu görəndə uşaqlıq vaxtı ağacın budağından bir ox düzəldirdi. Gördüm belə bir oxu salıb çiyninə və ortada gəzir. Bizim bələdçi bununla görüşdü. Dedi ki, bunların padşahıdır. Belə baxırsan heç belə padşahlıq siması da yoxdur. Nəsə bunlarla danışdım. Bu padşah mənə bir dənə şəkil göstərdi. O ölkənin prezidenti ilə bu görüşüb və bunlar bir müqavilə imzalayıblar və bu imzalanmış müqaviləni bir qəzetdə çap olunub. Qəzetdən bir hissə idi. Komasının divarına vurub bir kostyum geydiriblər. Kostyum bunun boynunu aşır. Çox böyükdür də. Qolunu da burada bükməliyib. Dedim, bu nədir belə? O dedi ki, bizim kəndimiz əvvəl burada olmayıb və biz deyir daha gözəl bir yerdə yaşayırdıq. Bir gün bizə yaxınlaşdılar, dedilər ki, sizlərlə bir anlaşma imzalamaq istəyirik. Sizin kəndi köçürürük daha aşağı yerə. İndi yaşadığı yer yaşamaq üçün uyğun olmayan bir yerdir. Səhralıq kimi bir yerdə yaşayırlar. Beynimdə belə bir ideya yarandı. Bir kitab qələmə alım və bu kitabda insanlığa ötürülən mesaj bundan ibarət olsun. Ola bilsin mənim boyum sizlərdən balacadır. Ola bilsin fiziki gücüm sizlərdən zəifdir. Ola bilsin mənim ölkəm sizin ölkəvizdən balaca bir ölkədir. Ordum zəifdir. İnsanlarımın sayı ola bilsin ki azdır. Ancaq mən də sizi kimi bir insanam və mən yeməli deyiləm.